Salam dostlar, hər vaxtınız xeyir. Bugün sizinlə birlikdə Blagos proyektini incələyəcək, həm bunların tokenlərindən danışacağım, hansı işləri görürlər, onlar haqqında danışacağım. Eyni şəkildə də burada bir staking proqramı var, bura necə qatılıb gəlir əldə eləyə bilərik, bunlar haqqında məlumatlar verəcəm. Eyni şəkildə də bunların tokenlərini almaq olarmı, irəlidə gəlir sağlamaq olarmı bu tokenlən, onlar haqqında məlumatlar verəcəm. Gəlin öncəliklə haqqında bölümündən Blogs haqqında daha ətraflı məlumat öyrənək. Blogs blockchain dünyasını əmlak bazarı ilə birləşdirməyə çalışan texnoloji layihədir. Məqsədimiz metaversimizdə investorlara ödəniş forması kimi cryptocurrency istifadə edərək daşınmaz əmlak əməkdarlığında iştirak etməyə imkan verən mərkəzləşdirilməmiş ekosistem yaratmaqdır. Yəni deyək ki, dostlar, daşınmaz əmlak, yəni bunlar o temanı eləyirlər ki, deyək ki, ev və yaxud nəm torpaq falan alanda artıq ödənişləri kripto ilə etmək mümkün olsun. Blogos blockchain texnologiyasından və ağıllı müqavilələrdən istifadə etməklə ənənəvi daşınmaz əmlak bazarında mövcud olan məhdudiyyətləri və maneələri aradan qaldırmağa, iştirakçılara şəffaflıq, ilk vidik və səmərəlik təmin etməyə çalışır. Doğrudan dostlar, sırf bu temanı bunlar eləyə bilsələr, gerçəkdən də proyektin həmçinin tokeninin qiymətli çox yüksək səviyyəyə qalxacaq, həm də proyekt dünyada bir ilkə imza atacaq. Çünki bir deyə hal-hazırda dünyanın heç bir yerində belə bir şey yoxdur. Burada da dostlar, dəyərlər haqqında məlumatların göstərilər, dürüst olduqlarını, şəffaf olduqlarını, etiraz, fərqlilik olduqlarını və digərlərini, insanlara hörmət etdiklərini. Burada sırf bunların komandası haqqında falan məlumatları öyrənə bilərsiniz. Bugün əsas dostlar, sırf mən sizə proyektin tokenindən tokenini incələyəcəm. Eyni şəkildə də necə stake edərək gəlirimizi artıra bilərik. Burada öncəliklə gördüyünüz kimi tokenlər haqqında məlumat yazılır. Boston Consulting Group BGG hesabatı göstərir ki, cari tendensiyalar likvidit olmayan aktivlərin, daşınmaz əmlakın və təbii ehtiyatların ümumi həcmini 2030-cu ilə qədər 16.1 milyon trilyon dollara çatdıra biləcəyini göstərir. Tokenizasiya bazarının 2030-cu ilə qədər qlobal UDM-in 10%-ə bərabər olacağını gözlənir. Burada dostlar, token haqqında məlumat görür. Gördüyünüz kimi toplam 200 milyon token buraxılırlar. Bu da yəni sırf kriptovalitaya görə elə də çox deyil dostlar. Əsas odur ki, proyektin arxası olsun və gəlir gətirən bir şey olsun. Simvol dostlar, tokenin simvolu Blogos-dur və eyni şəkildə adı da Blogos-dur gördüyünüz kimi. Texniki emoji isə Blogos və neynə dostlar alıb sata bilərik ki, birazdan sizə göstərəcəm. BEP20 networkunda dostlar fəaliyyət göstərir. Mübadilə cüsü də hal-hazırda BNB və USDT ilə rahat şəkildə dəyişdirə bilərik. DEX olaraq PancakeSwap borsasında listələnib. Eyni şəkildə bunların öz saytlarının içindən də alım-satım etmək mümkündür. Hər alış-satışda dostlar 2% vergi tutacaqlar. Transfer vergisi də eyni şəkildə 2% olduğunu göstərir. İkinc dostlar doğrulanıb, buna da baxdım. İstəsəz bir yerdə də baxa bilərik. Digər məlumatlara da istəsəz baxa bilərsiniz. Burada dostlar, proyekt haqqında bütün məlumatlar yazılıb. Staking haqqında hansı şirkətlərlə işləyirlər falan filan. İstəsəz DexWeb-də də baxa bilərik. Həmçinin AV-nin özündə də baxa bilərik. Gəlin istəyirsə sizə tokenin qrafikına baxaq. Gördüyünüz kimi dostlar, bu hansı aydı? 7 iyulda dostlar, tokenin qiyməti 0.002 olub. Hal-hazırda isə dostlar, qiymət 0.02 sent yarımdır. Bu da hardasa dostlar, belə götürsün, 10x-dan daha çox eləyir. Yəni o zaman 7 iyul tarixində, yəni burada real olaraq gördüyünüz kimi bu tarixdə 100 dollarlıq bu tokendən alsaydık, hal-hazırda 2000 dollar gəlir sağlamış olurdu. Gördüyünüz kimi token də qiyməti qalxa-qalxa gedir. Buradan da dostlar, gördüyünüz kimi çoxu hal-hazırda bu tokeni alır, buy-di çoxu. Eyni şəkildə gördüyünüz kimi toplam 461 nəfər bu tokeni əlində saxlayır. 24 saatlıq həcm isə 37 min dollardır və toplam market kapı isə 1.75 milyondur. Yəni 1 milyon 700 min dollar market kapa sahib bir tokendir.
Pancake swap üzərindən istəsəz rahat şəkildə alış eləyə bilərsiniz. Bunun üçün öncəliklə dostlar öz kaşlokunuzu bura bağlamalısınız. Hansı kaşloku istifadə edirsinizsə, onu da bura rahat şəkildə bağlayın. Mən MetaMask istifadə elədiyim üçün MetaMask-ı bağlayıram. Hesabımızı bağlayarkən BEP20 ağında olmasına diqqət eləyin. Burada dostlar direkt girib buqus anla bassaz avtomatik olaraq Pancake swap açılacaq. Gördüyünüz kimi buradan əgər USDT ilə alış eləmək istəyirsinizsə USDT-ni seçirsiniz dostlar, maksimuma baxırsınız. Yəni hal-hazırda bir tokenin qiyməti nə qədərdir, onu sizə göstərim. Gördüyünüz kimi, yəni eyni şəkildə nemes dostlar 0.02 sent yarım burada göstərir, 254. Burada da gördüyünüz kimi eyni şəkildə 254 də burada göstərir. Buradan dostlar istədiyiniz qədər istədiyiniz məbləği yazıb token alışı rahat şəkildə reallaşdıra bilərsiniz. Bu token dostlar bizim nə işimizə yarayır? Gələcəkdə dostlar tokenin qiyməti, yəni sayına görə dostlar tokenin qiyməti çox ucuzdur. Cəmi 200 milyondur. Yəni normalda bunun qiyməti 20-30 sent olmalıdır, amma hal-hazırda 2 sentdir. İstəsəz biraz dolub saxlaya bilərsiniz. İkinci qazanma şəklimiz isə dostlar staking üzərindən qazana bilərik. Bu tokenləri dostlar Pancake Swap üzərindən alırıq. Gəlirik burada dostlar staking bölümünə. Gördüyünüz kimi 6 ay, 1 il və 24 aylıq staking eləyə bilərik. Onu da deyim ki dostlar pulunuzu bloklayır. Bloklamasa dostlar mən bilən faizi daha aşağı səviyyəyə düşürür. Gəlin ona da baxaq istəyirsinizsə. Tam olaraq dostlar məlumatı tapmadım. Buradan ancaq göstərir ki, kilidlənmiş məbləğ dostlar bunu seçib seçməyə də bilərik. Mən bilən dostlar, yəni sırf staking eləmədiyim üçün mən bilən kilidlənməlidir. 6 aya dostlar bizə verəcək gəliri bunun 12%-dir. Gördüyünüz kimi aşağıda da yazılıb. Bir ilə isə dostlar bu 48% gəlir verirdi bizə. Yəni deyək ki, 100 dollarlıq token qoysaq, 1 ildə toplam olaraq 48 dollar əlavə gəlir qazancıyıq. Amma 24 aylıqdasa bu APR 144%-ə qədər qalxır. Yəni 2 ildə 144% toplam gəlir əldə eləyə bilərik. Buradan dostlar stake-ə basıb staking eləyə bilərik. Minimum dostlar gördüyünüz kimi staking-ə girmək üçün 100 min token lazımdır. Minimum yatırım dostlar 100 min tokenlən başlayır. İstədiyimiz zaman dostlar mən bilən buradan pulumuzu çıxara bilmirik. Dediyim kimi 6 ay müddətində ən az kilidlənir tokenlərimiz və gəlirlərimizi sadəcə çıxara bilər. Gəlirlərimiz isə hər gün yansıyır. Başqa dostlar bu proyektdə nələr var? Gördüyünüz kimi burada kic doğrulaması haqqında məlumat var. Yəni bunu da baxa bilərsiniz, doğrulanıb, yanvar ayından bəri doğrulanıb. Eyni şəkildə dostlar, Dexdolls üzərindən də qiymətinə baxa bilərsiniz. Yəni gördüyünüz kimi eyni şəkildə, standart şəkildə başlayıb. Başqa dostlar, bir tema yoxdur, yol xəritəsini burada görə bilərik. Hansı illərdə, hansı işləri görəcəklərsə, gördüyünüz kimi biz hal-hazırda bu bölümdəyik, belə deyim. Burada dostlar deyir ki, marketinqləri falan artıracaq, digər şirkətlərlə əməkdaşlıq falan ola bilsin, saytın dizaynını değişsinlər. Daha sonra dostlar 9-cu aydan 12-ci aya qədər CoinMarket, CoinGecko listələmələri gələcək. Digər dostlar borsa listələmələri, tokenlərini borsalarda listələyəcəklər və eyni şəkildə də proyektdə birazcık değişiklik eləyə bilər və belə dostlar davam eləyəcək. Swap bölümündən isə dostlar buradan da alış eləyə bilərsiniz. Buradan dostlar almaqdansa, yəni sırf bu qız tokeni buradan da ala bilərsiniz. Hələ Pancake üzərindən rahat şəkildə alın. Pancake üzərindən token aldıqdan sonra avtomatik olaraq MetaMask hesabınıza yansıyacaq. MetaMask hesabınıza yansıdıqdan sonra da burada gəlib staking bölümünə onsuz da istədiyiniz miqdarı yazıb buradan stake eləyə biləcəyiniz. Siz eyni şəkildə də dostlar, onu da deyim ki, buradan da dostlar sayt içində də eyni hesabınızı bura connect eləməyimiz vacibdir. Bütün dostlar linkləri videonun altına qoyacağam. Əgər token ilgivizi çəkirsə dostlar, istəsəz bir azıcıq dolub alıb saxlaya bilərsiniz. Eyni şəkildə də dostlar, bunların sırf Twitter, Instagram, Discord, digər sosial şəbəkə linklərini də videonun altına qoyacağam.
Oradan da dostlar mütləq şəkildə girib bunları takip eləməyi unutmayın, çünki ən son yenilikləri orada paylaşırlar. Neyse dostlar, bu videodan bu qədər. Gələcək videolarda görüşmək üzərə, özünüzdən müğayət olun.